Heydar Aliyev Sarayı 20 yanvar fəcəsinin qurbanlarının xatirəsinə sorulmuş 150 adlı layihəni təqdim edir. İlk dəfə sərgilənən 4D formatda toxuculuq işinin müəllifi Azərbaycan Dövlət Mədəniyyət və İnkişaf Universitetinin Rəssamlıq Fakültəsinin Dizayn və Dekorativ Tətbiqi Sənət Kafedrasının müəllimi, Azərbaycan Rəssamlar İttifaqının üzvü, yerli və beynəlxalq sərgilərin iştirakçısı Gülərarə Salayevadır. Gülərarə Salayeva uşaqlıq yaşlarında 20 yanvar hadisələrinin canlı şahidinə çevrilib, dəhşətli mənzərlərin, dinç soydaşlarımıza qarşı törədilən vəhşiliyin və səhəri günü dalə insanın küçələrə axışaraq şəhidləri dəfn etməyə getməsini əsərində təsvir edir. 20 yanvar fəcizəsində şəhid olmuş 150 nəfərin adları ağ fon üzərində qara saplarla toxunub. 150 adlı fəzaqlobeni 7 ardıcıl hissədən ibarətdir. İlk 2 hissəni hər tərəfi 80 santimetr olan üçbucaq karkas təşkil edir. 3-cü və 4-cü hissənin karkası 60 santimetr, 5-ci hissənin karkası 50 santimetr ölçülü üçbucaqdır. 6-cı hissə kvadrat formalı karkasdır. Onu yerdə əks edəcək 7-ci hissə də eyni ölçüdədir. Karkas üzərində 5 santimetr enində 30, 40, 50, 60, 80 santimetr uzunluğunda sadə hamar texnikada toxunmuş lent formalı hissələr bərkidilib. İşin hündürlük ölçüsü isə təxminən 5 metrdir.